Nəqliyyat vasitələri sürücülərinin hazırlaması, sürücülük vəsiqəsi almaq istəyən şəxslərdə imtahanların qəbul edilməsi, sürücülük vəsiqələrinin verilməsi, dəyişdirilməsi və qaytarılması qaydaları haqqında təlimata dəyişiklik edilir. Qısa xəbər. Az xəbər verir ki, Daxili İşlər Nazirliyi bu barədə qərar verib. Qərara əsasən sürücülük vəsiqəsində nəqliyyat vasitəsinin qeydiyyat şəhadətnaməsində və nəqliyyat vasitəsinin texniki baxışdan keçməsi barədə elektron talonda göstərilən məlumatlar elektron hökumət informasiya sistemi üzərindən təqdim əldə edilə bilər. Bu sənədlərdə göstərilən məlumatların elektron hökumət informasiya sistemi üzərindən təqdim edilməsi həmin sənədlərin təqdim edilməsinə bərabər tutulur. Bildirilib ki, qərar qəbul edildiyi gündən 3 gün müddətində Azərbaycan Respublikasının hüquqi aktların dövlət reyestrinə daxil edilməsi üçün Azərbaycan Respublikasının Ədliyyə Nazirliyinə göndərilsin. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinə tapşırılıb ki, bu qərarın Azərbaycan Respublikasının hüquqi aktların dövlət reyestrinə daxil edildikdən sonra 72 saat müddətində rəsmi dərc edilməsi üçün zəruri tədbirlər görülsün və Respublika daxili işlər orqanlarında elan ediləcək.